İran fəhlələrinin pulu hara gedir? Keçən vaxtlarda Culfa qəsəbəsinə mənim çox vaxt yolum düşərdi. Hər dəfə orada olanda gömrükxana həyətinə girib gömrükxana əməllərinə tamaşa eləyərdi. Məlumdur, İrandan Rusiyaya və Rusiyadan İrana keçənləri axtarırlar ki, sərhəddən o tərəfə ya bu tərəfə kontrabat malı keçirməsinlər. Çox vaxt payız fəsli görərdim ki, gömrükxana məmurları Rusiyadan İrana qayıdan İran fəhlələrini düzüb, bunların ciblərini axtarırlar. Fəhlələr özləri ciblərindən şeylərini çıxardıb və dəsmallarını açıb düzərdilər yerə ki, qulluqçular gəlib görsünlər. Mən bunlara yavıq gedib tamaşa eləyərdim. Bunların ciblərindən və dəsmallarından çıxan çox vaxt bu cür şeylər olardı. İki dənə qurumuş lavaş, qara saplı bıçaq, çaxmaq və çaxmaq daşı, çubuq, təmbəki və kisə, iynə, sap və pul kisəsi, içində 3 şahı, yəni 15 qəpiklik, 2 dənə 3 qəpik və 2 dənə 2 qəpik qara pul, 2 abbası, yəni 20 qəpiklik, 2 dənə 3 şahı və 1 dənə manat gümüş pul cəmi eləsin 1 manat 95 qəpik. Bəzi fəhlənin əşyalarının içində bunlardan savayı olardı 3 arşın yarım qırmızı çit, bəzinin olardı balaca ayna, bir parasının əşyalarının içində olardı təpəsi qırmızı uşaq börkü, bir para rusiyyət mıncığı ki, 5 dəsti 1 qəpik tutur. Xülasə, şeylərlə işim yoxdur. Amma pulları 2 manatdan artıq olmazdı. Bunların bir parası ilə mən çox vaxt söhbət eləyərdim. Məsələ, deyərdim ki, nə qəsdlə İrandan Rusiyaya gəlibsiz? Cavab verərdilər ki, əhli əyalımız İranda acdılar. Gəlmişük, onlara çörək pulu qazanaq. Mən soruşardım, nə səbəb əhli əyalınız acdılar? Cavab verərdilər ki, bunu bizdən soruşma, İranın üləma və hakimlərindən soruş. İran fəhlələri Rusiya məmləkətində gündə 1 manat, manat yarım və bəlkə 2 manat muz dalırlar. Hər bir fəhlənin xərci gündə 6 qəpiklik çörək, 1 qəpiklik pendir, 36 qəpiklik qovun ya qarpız və 1 qəpiklik təmbəkidir ki, cəmi eləsin 44 qəpik. Bəs fəhlələr qazandığı pulların qalanı hara gedir? İndiyə kimi heç kəs mənim bu sualıma cavab verə bilməyib. Axırda gəlib çıxdım Tiflisə. Amma yaxşı ki, gəldim. Çünki Tiflisə gələndən sonra başladım yavaş-yavaş bir para sirlərdən agah və bir para mətləblərdən xəbərdar olmağa. Bir gün bir Allah bəndəsi məni küçədə fikirli görüb dedi, Molla Nəsrəddin, bilirəm nə fikir eləyirsən. Dedim, necə? Dedi, fikir eləyirsən ki, bu İran fəhlələrinin pulu hara məsrəf olunur? Dedim, bəli. Allah bəndəsi yapışdı mənim əlimdən və çəkə-çəkə apardı Qudovic küçəsinə, Tiflisin mötəbər küçələrindəndir. Bir böyük və gözəl imarətin qabağında durub mənə dedi, bilirsənmi bu imarət kimindir? Dedim, xeyr. Rəfiqim başladı ki, bu imarət cənab Müstətab Əcəlli Əşrəf Ərfəüd Dövlənindir. Dedim, kimdir Ərfəüd Dövlə? Cavab verdi ki, bu vücud Dövləti Aliyyəyi İranın İstanbul səfiri kəbiridir. Dedim, çox əcəb. Bunun mətləbə nə dəxli var? İstanbul hara, Qafqaz və Rusiyada işləyən İran fəhlələri hara? Yoldaşım başladı nağıl eləməyə. Əmrini Rövşən Zəmir, Mirzə Rzaxan cənabları 10-15 il bundan irəli Müyünül Vüzəra, yəni Nazir Mavini rütbəsində, General Konsul məsnədində, yəni vəzifəsində Tiflisdə iqamət buyururdular. Həmin imarət tacisərimizin hamam vaxt vətən və millət yolunda göstərdiyi xidmətin yadigarıdır və bu imarətdən savayı ağanın barjomda və qeyri yerlərdə dəxi əla mülkləri vardır. Dedim, bəli. Rəfiqim başladı. Həmin gördüyümüz imarətin qiyməti əqəllən, yəni azı, olar 50-60 min manat. Dedim, bəli. Və qalan əmlakı biri-birinin üstündə hesab eləsək, cəminin qiyməti 200 min manata çatar. Dedim, çox əcəb. Tiflis konsulunun dövlət tərəfindən təyin olunduğu məvacibi hər bir özgə xərclərindən savayı ayda 120 min manat və ildə 1400 manatdır. 200 min manat 150 konsulun məvacibidir. Yayın ki, bir konsulun 150 ilin müddətində aldığı məvacibdir. Bəs 3-4 il konsulluq eləməklə
nə cür 200 min manatı cəm eləmək olar? Dedim, bilmirəm. Sonra yoldaşım yapışdı əlimdən və yenə çəkə-çəkə apardı Alekseyev küçəsinə və bir imarət nişan verib dedi ki, bu da filan xanın mülküdür ki, indi filan şəhərdə konsulluq xidmətindədir. Sonra rəfiqim yenə məni dolandırmaq istədi, amma mən dəxi yorulmuşdum və dostuma dedim, əzizim, bu imarətlərə yox yerdən sahib olmaq üçün tək bircə vasitə var. Həmin vasitəyə farsı kitablarında deyirlər tətavili yəd, yəni özgə malına əl uzatmaq. Və türkü kitablarında deyirlər zəlilik. Yoldaşım başa düşmədi. Dedim, barama qurdu. Yenə başa düşmədi. Dedim, hörümçək, cəllad, quldur. Dedi, başa düşmürəm. Dedim, əgər başa düşmürsən, gələn nömrədə səni başa salaram. Molla Nəsrəddin. Molla Nəsrəddin jurnalı. 6 oktyabr 1906-cı il. 27-ci nömrə. İbrət qalanlara. Bir böyük adam bizim Aşqabadda naxoş idi, mən də getdim ona baxmağa. Evə daxil olub oturmuşdum ki, gördüm Əzrail varid oldu. Mənə baxıb bir güldü, bu adamın başı üstündə oturub qəbzi ruh buyururdu. Bu halda o adam mənə dedi, bəs niyə mən belə ölürəm? Mən dedim, dinmə, kəlmə-i şəhadətini de. Kəlmə-i şəhadətini demədi. Amma ölən adama bu sözü dedim. Qəd ətəl möft yığışdır tabü saatın bir görüm. Duzəxə çöndər üzün, həm cənnətə dalın görüm. Aldığın rüşvətləri bəxş eyləyəsən Əzrailə, çarəsi yoxdur əzizim, söylə halın bir görüm. Ay, bəri bax, bəri bax, dön bəri bax, bəri bax. Qərəz ki, Əzrail əleyhissalam bunun canını aldı və mənim yuxarıda dediyim kürdü bayatı ki, ona xoşa təsəlli verirdim, Əzrailə xoş gəldi, mənə dedi ki, gədə, sən nə xoş damaq adamsan, gecə bunun ruhunu gətirirəm sizə, bir xəlvət yerdə oturaq, biraz təfrih-i dimaq eyləyək. Mən dedim ki, çox yaxşı, hazıram. Gecə mənzildə oturmuşdum ki, gördüm damdan bir parça nur düşdü və Əzrail idi. Cibindən çıxardıb Şah Nəfir tərkibində bir şeyi yerə qoydu, gərək ki görmüş olursunuz, İranda hər kəsin evində divara vurulan coğrafiya kartının əvəzinə bir şəkillər var ki, Əzrail Şəddadın canını alır, bu eynən ona oxşardı. Başını açıb mənim qabağıma qoydu və naxoş adam məni gördü, sərasimə mənə dedi ki, bunun əlindən məni qutar, var yoxumu ver buna getsin. Əzrail çox bu sözdən güldü, çün mən Şah Nəfirdən qorxurdum, üzümü onun ruhuna tutub, bircə bunu dedim və qaçdım. Bəsdi dəxi cənab, sür dərəyə humarun, fironluq qutardı, qalmadı iqtidarun. Bas bayıra səbətin quyruğunu qoy günə, çək qəmişin, get gilən özün və balaların, dəmhayı xoş nəva bebin, təzə bə tazə, no bəno. Və Əzrailə dedim, in suxən, Begüzar ta vəqti digər. Dəli. Molla Nəsrəddin jurnalı. 6 oktyabr 1906-cı il. 27-ci nömrə. Rəhbər. Bəli. Bir qəzet də bu tərəfdən çıxdı. Vallahi. Bakı mollaları fərmayiş elədikləri doğrudur. Müsəlmanın evini bu qəzetlər yıxır. Qəzetlər artdıqca müsəlmanın lotuları da artır. Hələ biz başa düşmürük ki, rəhbər nə deyir? Gör hələ əvvəlinci nömrədə lap başdan nə yazır? Yaşadığımız əsr bir əsrdir ki, müntəzəm məktəbi, milli, ədəbiyyatı, müəyyən məsləkdə ictimai məişəti və hər cür iqtisadi mücadiləyə hazırlığı olmayan millət məişət mücadiləsində tez-gec məhv olasıdır. Yəni türküsü, bir millətin ki məktəbi və kitabı olmasa,
o millət puça çıxır. Kim bunu deyir? Bu sözlərin əsilsiz və mənasız olmağına əvvəlinci dəlil budur ki, İslam aləmində bircə dənə məktəbə oxşayan məktəb və kitaba oxşayan kitab yoxdur. Amma bununla belə, yer üzündə müsəlman milləti Frank, İngilis, Alman, Rus, Yahudi, Erməni, Yaponiya müxtəsər cəmi millətlərdən çoxdur. Kim bunu dana bilər? Bu belə. Sonra görək rəhbər nə deyir? Bunların hamısını nəzərə alıb, biz bir neçə Bad Küba müəllimləri açıq və sadə dillə yazılmış tərbiyə və təlim üsulunda ədəbiyyatdan və ictimai məişətdən bəhs eləyən aylıq bir jurnal nəşr eləməyə şüuru etdik və cənab Molla Nəsrəddindən çox təvəqqə eləyirik ki, Bakıya bir dənə cindar göndərsin. Çünki bu yavıq vaxtlarda bir para müsəlman müəllimlərinin canına bir cin müsəllət olub ki, yoldaşları öz aralarında hər nə deyib danışırlarsa, həmin cin gedib Qaradavoya, qubernatora, spektor, yəni inspektor ağaya xəbər verir. Yəni bəislahi rus şpionluq eləyir. Möhtərəm rəhbərin bu təvəqqəsini biz indilikdə əmələ gətirə bilmərik. Çünki bizim ixtiyarımızda əvvəl-axır iki cindar var. Birini göndərmişik Şuşa qalasına ki, qoymasın orada mollalar qəbristanda Quran oxumaq pulu üstündə bir-biri ilə yumruqlaşıb erməniləri öz üstlərinə güldürsünlər. İkinci cindarı göndərmişik Təbrizə. Sonra rəhbər yazır, öhdəmizə götürdüyümüz belə bir vəzifəni əda eləməkdə bacarığımızı və səyimizi əsirgəməyəcəyiz. Və o ümiddəyiz ki, səyimiz bihudə getməz. Bəli, bihudə getməz. Mən əvvəl elə bilirdim ki, bihudə gedəcək. Amma Bakı müsəlmanlarının oktyabrın 3-də vaqi olan 3-cü ictimaiində söylənən gözəl nitqləri eşidəndən bəri mən də yəqin eləyirəm ki, inşallah səyiniz bihudə getməz. Amma bircə şey qaldı ki, mən onu başa düşmürəm. Bilmirəm, abunə pullarını sevgili rəhbər harda saxlamaq istəyir? Yəni, hansı bankda, ya hansı xəzinədə? Çünki mən eşitdiyim budur ki, Bakı bankları və dövlət xəzinəsi İrşad, Həyat və Dəbistanın pulunu qəbul eləyəndən sonra dəxi yer olmamağa görə özgə pullar götürmür. Tiflisə də umud bağlamaq olmaz. Çünki burada da Molla Nəsrəddin var. Qərəz, pənah Allaha. Molla Nəsrəddin. Molla Nəsrəddin jurnalı. 13 oktyabr 1906-cı il. 28-ci nömrə.